Hörmətli izləyicilər, sabahınız xeyir olsun. Bugün həftənin 4-cü günü, dekabrın 23-ü Beyləqan mal bazarındayıq. Qardaşım bax belə sot malları var. Bir mahtan ürək. Qardaş, sabahın xeyir olsun. Allah bazarınızı versin. Neçədir bal almalılar? 32 evin deyirik. 32. Neçəndir balası yani? Üçüncü balası. Sürdü nə olur halal? 20 litr. 20 litr. Balası da? İki balası. Göbəli iki balası. Bu, özü boğazdı nə? Nə özü də boğazdı? Toy nə neçədir alalım? Bu da 15 yıl. 15 yıl. Geçen de balasını. 5 yıl. 3'ü ne oldu? 78'in balasını yiyecek. Kırmızı ne yiyeceğiz? Kırmızı. 26. 10 balası var. Balası var. Sürü ne oldu? 15. 15 litre. Geçen de balası biraz. İkinci balasının yanında. Erkek kişi balası. Erkek. Kardeş, əlaqə nömrəsi versə? Bəli, məktəb müəllimin nömrəsi. De gəlsin. 676. Bəli. 1904. Novəlli nə? Sarı neyin balası da budur, hörmətli izləyicilər. Qardaş, sabahın xeyir olsun. Sabahın Allah bazarınızı versin. Sağ ol, xoş gəldin. Neçədir bu balalı? 16-ya deyir, qardaş. 16-ya deyirsə. Neçəndir balası yanında? İkinci balası. Sürü nə olur halalda da? Sürü... Yaxşı baxsan 8-dir, belə hal-hazırda yaxşı yemir ama 6 verir. 6 litre sütü. Evet. Balası erkek ki? Erkek. Qiyməti nə oldu? 16. Elə istəyirsən əlaqə nömrəsini yerləşdirə bilər. Yerləşdirə bilər, bəli. Ne gəlsin? 051. Bəli. 899, 22. Allah pazarı versin. Sağ ol, qardaş. Allah sağ ol. Bu da sizindir. Həm sabahın xeyir olsun. Allah pazarı versin. Bu balalı neçəyə çıxır? 2300-ə. Həm nə qədər süd verir hal-hazırda? 10 litr. 10 litr. Neçənci balasıdır bu? 5-ci balası. 5-ci balası. Erkək bala. Erkək bala. Alan olsa da yönləşərsən, həmə? Yönləşərəm. Əlaqə nömrəsi verirsə, de gəlsin. 050. Bəli. 462. Bəli. 87-30. 87-30. Yəni bu kəs görürsün. Evdə də var, belə sağlam mallar var. Var. Satılan da yan. Var, əlaqə saxlayacaq. Allah bazarı versin, həmə?
2 ilə ərazidə şüldüz məsələ qədərkən. Nə qədər verdim usta? Neçə verirəm bu, neçə verirəm? 24.50-yə. Bax bu inə 24.50-yə qardaş inşallah xeyirləşir. Qardaş bu neçə deyirsən balalı bunu? Bunu neçə deyirsən balalı? 2 minə bunu. Obisi neçə deyirsən bən? YouTube-a qoyuram qardaş 2 minə balalı. Balanı görsət, balanı görsət. Qardaş 26-ya aldı, xeyirli qurlu olsun. Allah alana da, satana da bazar versin. 26-ya getdi. Nə qədər su verirdi o? 17 litr. Qardaş, bu nə qədər su verir bən? Neçə? 7 litr. 7 litr, 7 litr. 2000-ə də deyilsən. Neçəndi balası qədər yalan? Birinci, birinci balası. Qardaş, sabahın xeyir olsun. Allah bazarınızı versin. Neçəyədir balalı nə? 13-ə deyirsən. Nə qədər süd verir al-hazırda? 4 litr. Neçəndi balalı bu yanda? 3-cü balası. Erkəkçi. Alan olsa yönləşərsən yəni. Əlaqə nömrəsi versə? Nə tər məsləhətdir, qardaş. Allah bazarınızı versin. Bu dana neçə deyir? 12. Bunun neçə? 15-ə. Bu boğazdır, yoxsa ətdik gedir? Ətdik. Allah bazarınızı versin, qardaş. Qardaş, sabahın xeyir olsun. Allah bazarınızı versin. Bu düyənin qiyməti neçəyə çıxır? 19-a. Birinci balasıdır? Bəli, qarnında boğazdır. Qarnı neçə aylıqdır? 2 aylıq boğazdır. 2 aylıq boğazdır. Südü nə olur qədər? 8 litr. Balası da dişidir. Çək duyarım. Allah alana da, satana da xeyir versin inşallah. Sabahın xeyir olsun qardaş. Allah bazarı versin. Neçəyədir bu düyənin qiyməti? 1300 manat. Nə qədər süd verir? 6 litr. 6 litr. Birinci qarnı. Erkək kişi balası. Balası erkək. Erkək. Alan olsa yaqın yönləşərsən. Əlaqə nömrəsi versə de gəlsin. 050-565-18-14. Nol 50 ilə? Bəli. Allah bazarı versin, qardaş. Qiyməti? 17 yarıma. Balası da yetişir. Əmi, südü nədir qadalım? 10 litr. 10 litr. 8-10 litr. Ben bunu bir kadar çıkıyorum. Ben çok sıkıyorum.
Sabahın xeyir olsun qardaş. Allah bazarı versin. Qiyməti neçədir bu inəyin balalı? 650. Neçənci baladır yanında? 5-ci. Südü nə olur hal-hazırda? Neçə? 7 litr. 7 litr. Əlaqə nömrəsi versə. Hə. De gəlsə. 051. Bəli. 618 22. Qardaş, sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir bu balalı nə? Bu 12-yə deyirəm. 12-yə deyirsən. Neçənci baladır yanında? 3-cü balası. Südü nə olur qardaş? 5 litr südü. Balası heç etişi. Boğazlı yoksa? Bu buya geldi. Bu okuyun bana bir de. Gül yaz ben yok. Yok. Qardaş, sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir balalı nə? 15-ə. Nə qədər süd verir? Neçənci balasıdır bəs? 3-cü balası. Balası deyir ki. Allah bazarı versin, qardaş. Həm sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir balalı nə? 1300 manat. Neçənci bal adam yanında? 5-ci balı. 5-ci balası. Südü nə olur hal-hazırda? 3-4 litr. 3-4 litr. 20 versən 5 litr. Balası heç etsi? Yerçək. Allah pazarı versin. Sağ Sabahın xeyir olsun qardaş. Allah bazarı versin. Neçədir balalı nə? 1300 manat. Südü nə olur südü? 4 litr. Neçənci balası yanında? 1-ci balası. 2-ci balası da. Şimdiyə də boğaz. Kətləri suyunu. Bala erkək dişi. Balası dişi. Allah pazarınızı versin qardaş. Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir balalı nə? 15-ə deyirsən. Neçənci balası yandı? 4-cü balası. Balası deyir ki. Südü nə olur hal-hazırda? 15 litr. 15 litr. Qardaş, inək boğazdır. Alalım. Ay yarımlıqda sünüm ailəmə bu. Allah pazarı versin. Nədir bu?